Salam aleykum, rahmetullah, yaşam mənim. Aleyküm, sağ olun. Qardaş sual verir ki, bir şəxs andını pozduqda 10 nəfər fərqli insanı yezdirməlidir, yoxsa 10 dəfə bir insanı yezdirə bilər? Təkrar etməyə ehtiyac var, sual var. Necə istəyirsiniz? Demək, qardaş sual verir ki, bir insan əgər andını pozubsa, bildiyimiz kimi andını pozan insan kəffarəsi ilk növbədə 10 kasıbı yezdirməli və ya geyindirməli. Əgər buna imkanı çatmırsa, qul azad eləmək indi yoxdur dövrümüzdə, ona görə qeyd eləmirəm. Əgər buna imkanı çatmırsa, 3 gün oruç tut. Və sual verir ki, 10 kasıbı yedizdirmək, yəni bir insanı 10 dəfə yedizdirmək olar, yoxsa 10 ayrı-ayrı kasıb? Cavab odur ki, 10 ayrı-ayrı kasıb olmalıdır. Yəni bir insanı 10 dəfə yedizdirmək əvəz eləmir. 10 ayrı-ayrı insanı yedizdirməlidir. Allah sizdən razı olsun. Namaza təzə başlasam, əvvəlki illərdə qaçırdığım namazları qılmalıyam mı? Ümumiyyətlə, Peyğəmbərimiz s.ə.v. buyurur ki, tövbə özündən əvvəlkiləri yuyur, günahları yuyur. Namaza təzə başlayan insan əvvəl buraxdığı namazları qılmır. Tövbə artıq onun üçün həmin günahları sindir. İsa xristiyanlığın, Musa yahudiliyin peyğəmbərdirmi? Quranda Allah bu barədə nə buyurur? Uca Allah Quran-ı Kərimdə buyurur ki, həm İsa, Musa, həm də İsa İsrail oğullarına göndərilib. Xristiyanlıq deyilən bir şey yoxdur. Xristiyanlıq sonradan yaranıb. Həm Musa, həm İsa hər ikisi İsrail oğullarına gəlib. İsrail oğullarının peyğəmbərləri olub. Sadəcə İsrail oğulları İsanı qəbul etmədilər. Və ona görə də yəni, xristiyanlığın yayılması səbəb necə oldu? Və İsa ə.səlamın həvariləri bunu başladılar başqa insanlara dəvət eləməyə. Və onlar qəbul etdilər və xristiyanlıq, yəni hətta indi dövrümüzdə də yəhudilər xristiyanlığı qəbul eləmirlər. Yəni insanı peyğəmbər kimi qəbul eləmirlər. Amma Quran-ı Kərim bizə bildirir ki, Musa da, İsa da İsrail oğullarına gəlib və biz də buna iman gətirdik. Mənim anam yaşlıdır. Onu sübh namazına oyatdıqda dəstəmaz almağa halı olmur. O təyəmmüm edə bilərmi? Onu da deyim ki, o birisi namazlarda dəstəmaz ala bilir. Əgər kömək edə bilərlərsə, yəni yanında adam varsa, yaxşı olar ki, o kömək etsinlər, dəstəmazını alsın. Yox, əgər yanında adam olmur və yaxud demək, elə bir yerdədir ki, gedib gəlmək çətinlik yaranır səhər-səhər və qadın da yaşlıdır, dəstəmaz ala bilmirsə, onda eybi yoxdur, təyinim ala bilər.